Yaxşı. Hə. Yaxşı. Hə. Yaxşı. Ortada. Hə. Yaxşı. Yaxşı. Ortada. Ortada dayan. Hə. Yaxşı. Dur, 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 tut topu. Yaxşı dayan. Yaxşı. Dur. Yaxşı. Hə. Yaxşı. Hə. Yaxşı musvera. Yaxşı. Tut. Ortada. Hə. Yaxşı. Hə. Yaxşı. Hə. Yaxşı. Yaxşı. Dur. Hə. Yaxşı. Hə. Yaxşı. Yaxşı. Hə. Yaxşı. Yaxşı. Hə, Müslera. Oh, qəşşi. Yaxşı, Müslera. Bu neynirə? Nəyə var ki, bəbə? Hə? Oh, qəşşi. Oh, qəşşi. Hə? Hə? Yaxşı. Oh, qəşşi. Ay, çoban, yaxşı.